Mənim sizə maraqlı gələcək qızlar, bu festival xəbəridir. Azərbaycanda 4-cü Book Trailer festivalına start verilir. Festivalın məqsədi kitabın məzmununu vizuallaşdırmaqda olan oxucular arasında təbliğinə istiqamətlənmiş, onun ən parlaq və tanınan anlarını özündə əks etdirən video çarx və treylerlərdir. Book treylerə ədəbiyyat, kino, reklam və internet texnologiyalarını özündə cəmləşdirən yeni incə sənət növü sayılır. Məhz bu səbəbdən layihənin təsisçiləri Book Trailer festivalını Gəncəlin kitab mütəaliyyəsi cəlb edilməsində, həmçinin kino sahəsində yeni istedadlarının üzə çıxarılmasında öz vəzifəsini uğurla həyata keçirəcəyini inanırlar və nəticələr açıqlanacaqdır. Beynəlxalq kitab günündə, yəni aprelin 23-də, amma artıq elan edilib. Demək, bizim yaradıcı gənclərimiz öz sevdikləri bir kitabı götürürlər, onun qısa bir trailerini hazırlayırlar və festivala təqdim edirlər. Necə ki, bizim Vüsal çox sevdiyi kitab haqqında bugün oxumağa dəyər rubrikasında görək nə deyəcək, nədən danışacaq. İzləyirik, kitabı anlasız.